Ana hədiyyəsi. Anam namaz üstə əl açıb göyə. Allaha yalvarır, ya Rəbbim deyə. Sənsən xəlq eləyən göyləri, yeri. Candan şirin olur bala, ay Allah. Sən mənim ömrümdən kəsib illəri, balamın ömrünə cala, ay Allah. Bu nədir? Arzuya, diləyə bir bax. Gör bir nələr keçir ana qəlbindən. Çoxdur bu dünyada hədiyyə, ancaq ömürdən hədiyyə görməmişəm mən. İstərəm bir ana, bir bala sözü lüğətdə sözlərin önündə gedə. Uca olduğundan ananın özü ucadır, böyükdür hədiyyəsi də. Çoxdur hədiyyələr insan adına. Qiymətli zinətlər, qiymətli daşlar. Ana həyat verir öz övladına. Həm də öz ömründən ömür bağışlar.